Salam dostlar, kanalımıza hoş geldiniz. Bugün yeni bir video ile karşınızdayım. Dostlar, bugün transformatorsuz bir ledi yandırma necə olur bunu göstereceğim. Buna benzer video gelmiştir, led tester videosu. Ama bu dövrə biraz digərindən prinsipcə eyni olsa da yığılışca biraz fərqlidir. Amma yəni oxşarlıqları çoxdur. Bugün bizim transformatorumuz bu kondensatorumuz olacaq. Hər yəni 3 dənə bir led yandıracaq və yaxud da 6 bir led yandıracaq. Ona görə başqa bir transformator falan tapmaq ehtiyac deyil. Yəni bu cür dövrə etmək mümkündür. Amma bu dövrə o qədər də yəni yaygın olan bir dövrə deyil. Çünki biraz təhlükəsi çoxdur. Biraz deyil, hətta daha çoxdur. Yəni bunu istifadə edərkən nə bilim ola bilər dövrəyə əlinizi vurarsınız falan. Yəni təhlükəsi çoxdur. Və birbaşa 220-yə birləşir və 200-ə yaxın voltajda çıxış olur ki, yüksək voltaj olsa da yüksək axın olmadığı üçün ledimizə zərər vermir. Amma kondensatorumuz biraz daha böyük və 1 mikrofarada yaxın edərsəniz, yəni bu cür 3 dənə led yandırsanız, bu zaman bəli, yəni ledimizi yandıra bilər. Və ledimizi, dövrəmizi taxdıqdan sonra ledimizi qoşmayın. Çünki ledi onda yandıra bilər. Yəni yandırma ehtimalı daha çoxdur. Yəni dövrəni falan hər bir şeyi bağladıqdan sonra elektrik şəbəkəsinə o cür qoşun. Yəni elektriklə çox məşğul olmursunuzsa bu dövrəni yığmağınızı tövsiyə eləmirəm. Çünki təhlükəsi çoxdur. Demək, lavazımatlarımızı deyək. Bir dənə körpü diod bununla istifadə eləməyiniz yəni şərt deyil. Başqa körpü diodlar ola bilər və yaxud da 4 dənə dioddan körpü diod şemasını yığıb edə bilərsiniz. Bir dənə məndə 470 K-lıq bir rezistorumuz var, müqamətimiz. Amma siz 560 işlətsəz daha uyğun olar. Və bir də çıxışımızı filtrə etmək üçün 50 voltluq 470 deyirəm 47 mikrofaradlıq bir kondensatorumuz var. Siz bunu 22 mikrofaradda istifadə edə bilərsiniz. Və bir dənə elektrik şəbəkəsinə qoşmaq üçün priz və bir də bir miqdar şnur. Belə isə keçək videomuza və yığılışına. Eyes wide shut, but they know they'll read aloud that the lies in their soul. They stride of a blind man stroll, but for whom does the next bell toll? I'm too many years in the zone, too many years to have built what I own, and many dumb fools try to take what I've grown, but these roots go deep and you can't let a stone. So if you wanna push, I'ma shove. If you wanna spar, we can do it no gloves. If you're gonna run at me, you better do it hard. Dövrədən qısaca bağlantılardan bəhs eləyək. Bir alternativ cərəyanımızın birinci ucunu kondensatorumuza bağladıq. Kondensatorumuzdan ardıcıl olaraq diyodumuzun AC bağlantısının bir ucuna bağlandı və digər ucumuzu birbaşa bağladıq. Digər şəbəkə xəttimizin birbaşa bağladıq və buradan müsbətimizi alacaq və burada mənfimizi alacaq. Körpü diyod AC cəryanı, alternativ cəryanı doğru cəryana çevirir. Və gördüyünüz kimi paralel bir müqamət, bir də kondensator bağladıq. Kondensatorumuzda filtr görev görür və buradakı müqamətimizdə filtr görev görür. Yüksək voltajlar olanda onu məhv eləyir, belə deyək. Və buradan gördüyünüz kimi mənfidən mənfi çıxışımızı alacaq, müsbətdən müsbət çıxışımızı alacaq. Birbaşa ledi qoşmadım. Sizi buradan çıxış voltajını göstərmək istəyirəm ki, yəni təhlükəlidir bu voltaj. Gördüyünüz kimi bağlantılarımızı etdik və indi bunu şəbəkəmizə qoşacaq. Bura ledə güc verəcəyimiz yerdir. Gördüyünüz kimi 81 voltumuz var. 81 voltu çıxışdakı filtr kondensator aşağı sal. Əslində yüksək voltaj olur. Və buradan yəni karotka olsa, yəni bu cür
o qədər də eybi yoxdur. Çox da güclü, yəni çıxış vermir, amperi olmadığı üçün gördüyünüz kimi güclü partlayışı yoxdur. Amma yenə əlinizi vurduqda, yəni sizi titrədə bilər. Əsas da yəni giriş gərginliyindən ehtiyatlı olun. Çünki o bu qədər zərif deyil, daha möhkəm partlayış verə bilər və yaxud da daha möhkəm sizi vura bilər. İndi isə şəbəkəni qoşaq və ledimizin yanışına baxaq. Gördüyünüz kimi ledimiz yanır. İndi işıqları tamam keçirim. Baxaq görək nə qədər güclü işıq verə bilir. İndi telefonun işığı var və bir də ledimiz işıq saçır. İndi telefonun işığını da əlimlə tutum. Gördüyünüz kimi artıq sadəcə led işığında baxırıq. Kifayət qədər güclü salır. Gördüyünüz bu titrəmə şəbəkədən gələn titrəmədir. Çıxış kondensatorumuz çox da güclü filtrə etmir deyə gördüyünüz kimi titrəşimlər var. Videomuz bu qədər. Amma bu dövrədə yenə də deyirəm, etmək istəyirsinizsə çox ehtiyatlı olun. Çünki yəni birbaşa şəbəkə gerilimi yəni dövrəmizə qoşulur. Yəni sizi vurma ehtimalı çoxdur. Bu dövrədən batareya doldurmaq üçün istifadə edirlər. Yəni fənərlərin bateriyalarını doldurmaq üçün. Amma ora qapalı şərait olduğu üçün, yəni insan əli dəymədiyi üçün istifadə edirlər və daha ucuz başa gəlsin deyə. Amma yəni bu cür açıq dövrəni istifadə etməyinizi yenə də tövsiyə eləmirəm. Amma etmək istəyirsinizsə dövrə şeması bu cür idi. Sağ olun, salamat qalın. Gələcək videolarımızda görüşəndək. Nə sualınız olursa yorumlarda bildirə bilərsiniz və bu günlük bu qədər. Gələcək videolarımızda görüşəndək.